Gördüğü beni izleyen daimi izleyiciler, her vaxtınız xeyir olsun. Bəli, yenə hər kəsin gözü Kanal S-də, xüsusən də yeməli verilişindədir. Və yeməli verilişi də mən Xəyalə Barat qızının təqdimatında hər gün olduğu kimi yenidən efirdədir və başladı. Sizə düşən hissə isə yalnız ekrana yaxın əyləşməkdir və sona qədər bizim verilişi izləməkdir. Bəli, əziz tamaşaçılar, hər gün olduğu kimi bugün də Qoca Çınar Aləvi restorandayım ki, buranın dəyərli baş aşpazı ilə bərabər bugün də fərqli təm hazırlayıb sizə təqdim edəcək. Elə vaxt itirmək istəmirəm, istəyirəm aşpazımızı salamlayıb. Eydiz usta, necəsiniz? Salam, xəyal xan, xoş gördük. Şükür Allaha, hər şey yaxşıdır. Təki yaxşı olsun. Həmşəki kimi. Əlbəttə, buyurun biz izləyənləri salamlayın. Salamlar olsun deyirəm. Bütün tamaşaçıları, izləyənləri salamlayıram. Ekrana yaxın əyləşsinlər. Mütləq. Mütləq. Buna ehtiyac yoxdur deməyə. Artıq bizim verilişin vaxtını bilirlər. Hamısı... Öz yerini tutubdur. Hazır. Bəli. Ustam, vaxt itirməyək. Verilişimizə elə başlamaz təşəkkürüm var. Təşəkkürüm isə Qoca Çınar Aləvi restoranına, xüsusən də Tağı müəllimə, Vüqar müəllimə və Emin müəllimə təşəkkürümü bildirmək istəyirəm ki, çəkilişdə bizə göstərdikləri böyük köməyə görə, çünki kollektivlə yanaşı rəhbərlik də o qədər möhtəşəmdir ki, biz bura gələndə həm üzümüz gülür, həm qarnımız doyur, həm də ən əsası odur ki, ən ləziz təamları ustamla bərabər çəkib sizə təqdim edirik və hər birinizi bura dəvət edirəm. Hər zaman olduğu kimi aşağıda Instagram səhifəsiniz, əlaqə nömrəmiz var, daxil olursunuz növbə-növ qazan yeməklərinin, kebabların, xüsusi milli və Avropa mətbəxinin ən ləziz təamlarının dadına baxırsınız, seçirsiniz, sonra zəng edirsiniz, rezerv edib gəlib ailənizlə bərabər burada istirahət edirsiniz ki, verilişimiz boyunca da siz əlbəttə ki, buranın gözəlliyi ilə tanış olursunuz. Beləliklə, usta, vaxt itirməyə, bugün nə hazırlayacaq? Gəlin, buna keçin alalım. Bugün gördüyünüz ərzaqlar, ət məmulatı. Artıq mənə elə gəlir ki, sizə deyir ki, bu yemək nə olacaq? Aha. Burada gördüyünüz kimi, dana ətinin can ətidir. Aha. Dananın can ətidir bu. Aha. Can ətidir. Burada nar şərabı görürük, nar şərabı. Bir ədəd soğandır, şabalıddır, nardır. Nar özəlliyə görə duz içir. Yemək olacaq can əti, nar soğanlı şabalıddır, can əti. Bunun təqdimi, nar soğanlı şabalıddır, can ətidir. Adı nə uzun oldu, ay usta? Hə, o elə təqdimi. Orada da elə deyilir. Nar soğanlı şabalıddır, can ətidir. Aha, əlbəttə, yəni bir də mənim yadımdan çıxsa, heç olmasa siz arada düzəliş edin də. Nar soğanlı şabalıddır, can ətidir. Aha, yox, düzəltdim deyəsən. Həşşşşşş. Aha, o zaman vaxt itirməyək, usta. Siz can ətini doğrayın, mən soğanı doğrayım. Hər zaman olduğu kimi soğan mənim işimdir. Bütün çəkilişlərdə, bütün efirlərdə soğanı mənə doğradılar. Belə ustalar olar. Sonra da deyirlər ki, gəl tələbəm, onu nəsə öyrədim. Hayır, bu belə olmaz axı. Niyə mənim ki, soğanı doğrayıram? Görürsünüz də, ustalar öz sirlərini tələbələrinə vermirlər. Beləliklə, ustam can ətini doğrayır, mən isə soğanı doğrayıram. Həm söhbət olacaq. Soğanı baxın, iki hissiyə bölürsünüz. Mən deyərdim ki, 4 hissiyə bölüb, sonra doğrayım usta. Bəlkə elə eləyim, yoxsa necə eləməliyim? Necə rahatdır? Əslində, bu 4 yeri baba belə doğranandan sonra belə olmalıdır. Belə çətin olarsa, əslində, yəni doğra, soran böl. Yox, belə eləyim də, niyə ki, nə fərqi var? Fərqi odur ki, necə sənə rahatdırsın. Mənə rahat olmasıdır, yaxşı olsun, belə... Usta, necə əsəbləşdi 5 dəqiqə? Yox, əstağfurullah. Soğanı nətər? Ortadan böldürsən. Hissi töktün elə bir ki, soğanı. Hələ də ötəsindən gəlib düzəldə bilmirəm ki, bunu doğramağa keçi də alın. Aha, usta, əlbəttə 18 ildir fəaliyyət göstərməyinizdən asılı olmayaraq, maraqlıdır ki, əsasən hansı mətbəxə daha çox üstünlük verirsiniz, hansı dünya mətbəxini izləyirsiniz, yerli mətbəxi izləyirsiniz, əsasən boş vaxtlarınızda bu mətbəxin hansı sillərini öyrənirsiniz? Təbii ki, öz Azərbaycan bilimi mətbəxindən dünyada yoxdur. Bu təbiidir. Bu hamına həllidir. Doğrudan da yəni Azərbaycanımızın milli mətbəxi əvəz olmaz, misilsizdir. Hətta bununla bağlı o vaxtı Jean-Claude Van Damme, məşhur aktyor, o Bakıya gəlmişdi, bizim yarpaq dolmamız var. Yarpaq dolmasını yiyəndən sonra demişdi, dünyada bundan dadlı yemək yoxdur. Hə,
Hə, bu reallıqdır Bakıda. İndi təsəvvür edin ki, bizim hələ o başqa bir yeməklərimizi yeməyib, ancaq hələ bir dolmamızı. Bir dolmamızın dadına baxır, artıq öz fikrini bu cür deyil. Bilirəm, kebablarımızı, sajlarımızı deyil. O tək bir dolmanı yemək, o deyib ki, dünyada bundan dadlı yemək yox. Əlbəttə ki, üstünlük milli mətbəximizə verirəm. Amma Avropa mətbəximə də maraqlanıram. Yəni, sifarişlər veririk. Ona görə də yəni hər ikisində maraqlanıram. Sosial şəbəkə ilə aranız necədir? Elə də güclü deyil. Amma daxil olur söz səhifəniz var. Yəqin ki, hazırladığınız təamlar orada təqdim olunur. Demək olar ki. Demək olar ki, usta görəndə necə təvəzzökardır. Demək olar ki, ola bilər ki. Ancaq demək olar ki, ola bilər ki. Demək olar ki, ola bilər ki. Olmayan da bilər. Bəli, mən soğanlarımızı doğradım. Canətli də artıq hazırdır. Bəli, canətlimiz hazırdır. Bunun da bişmə prosesi ocağımızın yanında olacaq. Çünki usta, bu neçə nəfər üçün nəzərdə tutulub və hazırlanması neçə dəqiqə alır? 4 nəfərli nəzərdə tutulub. 4 nəfər qonağı kifayət edəcək. Aha, oldu. Burada elə bir şey 600 qramda ətdir. Deməli, bir daha xatırlatma edək ki, usta, gəlin bir daha xatırlatma edək ki, bugün hazırlayacağımız təam nar qovurması şabalıqlı can ətidir. Bizə bunun üçün lazımdır 600 qram can əti, bir baş soğan, şabalıq, yəni bişmiş, hazır olmuş və nar, zövbə görə duz içiyor, onunla yanaşı nar şərab lazımdır və bunun hamısı biz qazda hazırlamayacaq, ocaq ətrafında, ocaq üstündə hazırlayacaq. Proses orada gedəcək. Elə isə vaxt itirməyək usta, gedək oraya, növbət suallarımı orada sizə ünvanlayacaq, elə isə həm söhbət olu təamımızı da hazırlayaraq. Mən canətindən hər zaman olduğu kimi soğanımızı götürürəm. Usta isə nar şərabı. Narı, şabalı, duz istiyor. Bunları da mən götürürəm. Getdi. Siz isə izləyin. Biz bunları necə hazırlayacaq? Diqqətli olasınız. Və hazırlayacağımız təm də bu günləri ocaq üstündə olacaq. Ona görə də kömürümüzü əlavə etdiyi artıq hazırdır demək olar ki. Və qazanımızı əlavə edəcəyik. Qazan qızandan sonra isə biz ətimizi əlavə edəcəyik. Düz deyirəm usta, yoxsa öz üçün belə deyirəm. Ətimizi əlavə edəcəyik. Ətimiz qovrulandan sonra isə üzərinə digər. Usta, nə edirsiniz? Bizim gözüm bütün oldu. Belə eləyirəm ki, kanala deyəməsən. Usta, imkan vermir. Gəlin belə eləyək. Mən çəkilirəm. Bugündən etibarən yeməli verilişini siz aparırsınız. Razısınız? Razısan? Yox. Razısan? Yox. Razısan? Razısan? Tavamız artıq demək olar ki, qızdı usta. Nə edirik? İndi siz deyin, tamaşaçılar da görsün. Gördüyünüz kimi kərə yağını əlavə edəcəyik bura. Ay, həm soyuqdur. Baxın, gün orta olmasına baxmayaraq. Bəli, bəli, çöldə soğuk. Görsünüz, hava necə boğunluqdur. Bizdə rəhmətli nənəm həmişə deyərdi. Babamın şəraitinlə deyərdi ki, əgər hava ölməyib, böyük oğlunun kiçik toyunu deyirəm. Usta zarafatsız da bu arada. Deyərdi ki, əgər hava boğunluqdursa, mütləq yağış yağacaq deyərdi. Sizə yağış yağacaq. Hansı kinoda deyib, bir yağış yağacaq. Tutucundan çıx geyə. Orada tam deyə bilmir, sabah hava yağışlı olur. Orada deyə bilmir. Deyə bilmədiyinə görə o yazıq gəlir, ona köməkli göstərir. Usta, əlbəttə ki, bizi izləyən tamaşaçılar sırasında və bu sahəyə yerlənmək istəyən bir çox insanlar da ola bilər. Bir aşbaz olaraq, bu sahəni mənimsəmiş bir şəxs olaraq istəyərdim ki, bax, onlara tövsiyələriniz. Əsl aşbaz olmaq üçün ilk nədən başlamalıyıq? Necə olmalıdır peşəkar aşbaz? Peşəkarlaşmaq üçün təbii ki, illər lazımdır. Aha. İllər lazımdır. Ustadın, müəllimin güclü olmalıdır. Yəni, bu iş də elə bir şeydir ki, həyalıq, necə başladımsa bir növrəni, ustadın güclü oldusa, bir növrəni necə başladımsa elə də davam edirsən. Əgər son zəif olubsa və yaxud öz praktikaların zəif olursa, elə də davam edəcək. Düz işləyəcək, o işlə, o sənətdə. Nəyinsə naminə. Amma istədiyin, nail ola bilməyəcək. Böyük bir naliyyət əldə edə bilməyəcək. Nəyinsə xatirində işləyəcək. Usta, ümumiyyətlə, aşbazlıq bir sənətdir, yoxsa qabiliyyət? Hə,
həm sənətdir, həm qabiliyyət. Talant da olmalıdır. Bax, adı, hər bir aşbazın fantaziyası olmalıdır əslində. Yəni, bəzən olur ki, hər bir sahəyə gəlmək istəyir. Mən bu əti əlavə eləməliyim ki. Aha, əlavə eləyim. Əlbəttə ki, hər sahənin öz çətinlikləri var, hər sahənin öz sirləri var. Amma bəzən düşünürlər ki, bir çox insanlar maddi tərəfini düşünürlər. Ona görə hansısa bir sahəyə yerlənirlər. Sizcə, aşbazlığa bir maddiyyət kimi baxmaq lazımdır mı? Ümumiyyətlə, bir hansısa bir sənətə maddiyyət gözündən baxmaq lazımdır, yoxsa sənəti sevmək lazımdır? Var, ikisi də. Təbii ki, önəmlidir. Ancaq bir məqam var. Hansı məqamdır? O, peşəkar olandan sonra o maddiyyət gəlir, səni özü tapırsa. Ona görə də... O, olsun da, o işi mükəmməl öyrən bil, o maddiyyət gəlir, səni özü tapır. Sən onu dağıldan, arxasından yedirsin. Aha. Bu səbəb, onsuz hamı hər kəs bilir ki, məhz Azərbaycan kulinariyası da bir çox ölkələrdə təmsil olunub. Layiqli yerlər tutub, təbii ki. Nə iştirak etmişsinizmi? Bir dəfə iştirak etmişəm. Aha, neçə yersiniz? Təbii ki, Azərbaycan adına birinci Rumuniyada olmuşdur. Aha, Rumuniyada olmuşdur. Bəli, bəli. Bəli. Tək olmamışam, dostlar, yoldaşlarımız oldu. Aha, yani kollektiv şəkildə, aşbazlarla bərabər. Əsas məsələ o ki, birinci yerə layiq görülmüşsünüz. Bayrağını orada da dalgalandırmışsınız təbii ki. Mən burada həmin, bax, o ölkədə başınıza gələn, həmin o yarış vaxtı hansısa maraqlı hadisə olur mu? Valla, o tam elə də xatırlamıram. Çünki hər bir orada hər şey qabaqdan hazırlanır, hər necə bir hazır olursan, əsasən başlamağına, proseslər hamısı gedir deyən, yəni elə bir mümkün orada nəsə baş verə bilər deyə bir şey alınmır, orada mümkün olmaz. Yaxşı, 18 illik təcrübənizdə başınıza gələn ən maraqlı hadisə. Onu mən yadıma sala bilmirəm. Çox oldu. Niyə? Olub mu ki, məsələn, müştəri yeməyi gözləyir, siz onu hazırlamasında gözünü artıq etmişsiniz. Və yaxud da yalnızlıq təbii ki, əlbəttə ki, ideal insan yoxdur. Mümkün deyil ki, elə bir şey olmasın. Adı, olub bir iki dəfə elə olub ki, yeməyi qoymuşum, kənara fikirləşmişəm ki, vaxtı var elə. Yadımdan çıxıb, arxayın olmuşam və yaxud başqa kişi yoldaşımı gəlib görmüşəm ki, o yarın. Yəni bu qədər hazır olur. Elə bir hadisədə baş verir ki, adı bir kartof qoymuşam qaynamağa. Üç dəfə o kartof qazan, üç dəfə yanıb dalbadan. And olallah. Yəni elə bir şey, çox elə bir ki, həmin gündə tilsim olmuşdu, bir tilsim idi. O kartofu qoyuram, bu vaxtda pişməlidir. Gəl görəm ki, quruyub suyun gibi yanıb. Yəni bu da ola bilir. Təxminən bir 3-4 dəqiqədən sonra, 2-3 dəqiqədən sonra soğanı əlavə edirdik. Aha, ardınca şabalıdır. Ardından şabalıdır buradır. Sonda da narla nar şarabı. Nar şarabı. Ay usta, həm nar vurursun, həm nar şarabı. Niyə? Təbii ki, narın öz dadı var, nar şarabının ayrı dadı var. Ayrı dadı var, aha. Beləliklə, tamaşaçılar, artıq yeməyimizin hazır olmasına bir neçə dəqiqə deyək. Neçə dəqiqə lazımdır? Təxminən biz 8-10 dəqiqə hazır. Maksimum 10 dəqiqə lazımdır ki, yeməyimiz İndi tam hazır olsun. İndi soğanı əlavə eləyək. Deyin, kömək eləyim. Tam, tam qızarmasın. Tam qızarmamaq şərtidir. Çünki soğandan da qovrulacaq. Onda əsl gəlib öz yerindən çatacaq. İndi bunu tam qızartsaq, soğandan da o ət özü quruyacaq. Aha, artıq başa düşdüm. Soğanımızı da əlavə etdik. Bəli, soğanı əlavə etdik. Ocaqda xüsusi ilə çıxırlar. Yəni. Nədə ocaqda hazırlanan bütün təmlər lezzətli olur. Mən hər ocağın odunu. Düzdür, bir əziyyətlidir. Yəni reallıq budur. Yəni hiss olur. Onu yumaqda çətinlik çəkir. Biz xanımlar da biraz əlin keçə oluruq. İstəmirik ki, bir əlavə iş görək. Elə gördüyümüz işi tez yekunlaşdırmalıyıq. Ona görə biraz əziyyət çəkməyə fikirləşirik. Bunlar bir tənbəllik. Biz xanımlara tənbəl deməyin. Biz xanımlar tənbəl ola bilməyik. Usta, siz bunu hazırlayın. Vaxt itirməyin. Mən gedim, təşəkkürüm var. Siz o vaxta qədər gəlin. Başlı oldu. Dəstəmizin dadına baxaq görək nə dadır. Yeməlidir yoxsa yox? İnşallah. Siz sağ, mən salavat. Bu da öbür yeməklərimiz kimi dadlı çıxacaq. Allahın izniyle. Mütləq. Getdik.
Əlbəttə ki, aşbazımız ocaq kənarında görürsünüz necə ləzzətlə, necə ürəklə təamımızı hazırlayır. Amma onun hazırlanmasına bir neçə dəqiqə var ki, mən bu vaxtdan istifadə etmək istəyirəm Səmərəli. Çünki bax, bu günlərdə gözəl geyimimə görə Burla Xatuna təşəkkürümü bildirəcəm. Çünki Burla Xatun məhz özünə məxsus brend geyimlər gətirir ki, əziz xanımlar, siz buyurub siz də ora gedə bilərsiniz. Münasib qiymət, yüksək keyfiyyət, ən əsası vurğuladığım kimi Türkiyə istehsalı brend geyimlər var orada. Buyurun, daxil olun Instagram səhifəsinə. Əlaqə saxlayın, daha sonra istədiyiniz geyimi gedib orada rahatlıqla əldə edin ki, siz də digər xanımlardan həm seçiləsiniz, həm də gözəl olasınız. Təşəkkürümü bildirmək istəyirəm. Digər təşəkkürüm isə əlbəttə ki, verilişimizdə göstərdiyi köməkliyə görə Həzəslanov metrosu yaxınlığında Xudu Məmmədov 236 ünvanda yerləşən Qoca Çinar Aləvi restoranıdır. Xüsusən də Tağı müəlliminə, Vüqar müəllimə təşəkkürümüzü bildirmək istəyirik ki, çəkiliş boyunca bizə göstərdikləri xidmətə görə. Və mən əlbəttə ki, təşəkkür edə-edə siz görüntüləri görürsünüz tamaşaçılar. Bir daha xatırladım ki, bura hər kəsin seçimidir. A-dan Z-yə bütün məşhurların da seçimi olan Qoca Çinar Aləvi restoran sizin də seçiminiz ola bilər. Aşağıda Instagram səhifəsi, əlaqə nömrəsi var ki, bir bura gəlirsiniz. Daha sonra isə burada hazırlanan dünya mətbəxi ilə yanaşı milli mətbəxin ən ləziz təamlarının dadına baxırsınız. Ümid edirəm ki, bura gəldikdən sonra hətta bizim sosial şəbəkələrimizə yazacaqsınız ki, nə yaxşı ki, bax biz sizə buranı siz bizə buranı məsləhət gördünüz, biz də gəldik burada ən ləziz təamların dadına baxdıq. Əziz tamaşaçı həm özəl günlərinizi, həm də gündəlik günlərinizi burada qeyd edə bilərsiniz ki, burada möhtəşəmlik göz oxşuyur. Siz də gəlin, haranı seçin. Əlbəttə ki, Qoca Çinar Aləvi restoranı. Təşəkkürümü bildirmək istəyirəm. Artıq məqam gəldi, çatdı. Nəyə? Təamımızın dadına baxmağa. Gəlsin mənim dəyərli aşbazım ki, görək hazırladığımız təamın dadı necədir. Gəlsin, mənim dəyərli ustam. Usta, xoş gəldin. Salam, bizi bir-birimizdən ayırdı, bax bu can atı. Niyə ayırırsan bizi? Qapağını açmamışsın, ətli gəlir. Qoxusuna baxın. Siz bunu hiss eləmirsiniz dostlar, amma mən burada hal-hazırda bunu hiss eləyim. Çox möhtəşəmdir. Usta, gəlin biz bunu... Bu da yenə də Xəyalı xanım, bu özəl saxsı qabda təqdimat olur. Aha. Elə bir formada verilir süsləyə. Aha. Gəlin biz onu artıq saxsı qəbə əlavə eləyək. Darıxmadınız mən siz? Usta dillənin də, darıxdınız, darıxmadınız. İş mən darıxdım. İş görürəm deyərə. Çox vəfasızsınız usta, vəfasızsınız. Mən də gedəndən sonra, buradan çıxandan sonra sağ ol etsələr deyilsin. Sən vəfasız. Sən vəfasız, sən vəfasız. Vəfasızsan. Bu iməklər ona görə dağıtdı çıxırıq. Bu əhval ruhiyyədəki bir şey dedik. İnanın, tamaşaçıla. Burada Elgiz usta ilə Xəyalə xan var. Ola bilməz ki bu yeməkdə. Bu iməklər hamısı muzikalidir. İnanın, əz tamaşaçıla. Heç də valla özü normalda yemək hazırlasa bu qədər pozitiv olmur. Hə usta? Bəli. Yağını da mütləq əlavə eləyin. Beləliklə, gördünüz yeməyimizdə yaxından. Usta, vaxt itirməyək. Qapağımızı örtük. Gedirik hara? Siz. Hələ, burada... Yenə sürpriz qonaqlarımız var. Mən bilirəm. Mən bilirəm. Mən bilmirəm. Valla, billah bilmirəm. Gedib orada görək. Amma mən bilirəm. Siz yəqin ki, sürədə görəcək sürpriz qonaqlarımız var. Gedək görək bu ulduzlu qonaqlar kimdir? Şuşa Dövlət Musiqili Dram Teatrının aktoru Gündüz Qasımov. Bəli. Şahanə xanım, bizim gözəl istedadlı müğənnimiz, gözəl sənətçimiz. Bəli. Şahanə xanım. Vasifi də mən təqdim edirəm. Usta, əslində dostlar, təbii ki, mən sadəcə istədim ki, Rasib bəyin özü, öz qonaqlarını təqdim eləsin. Çünki onlar bu dəqiqə masa arxasında əyləşiblər. Yəni, Rasib bəyin qonaqları olduğuna görə biz istədik ki, Rasib bəyin özü təqdim eləsin. Mən də onlar üçün qulluq eləyəcəm. Gözəl məkanda bu gözəl ləziz təamın dadına baxmalı sizi dəvət edirəm. Təamın dadına baxacaqlar, sizcə fikirləri necə olacaq? Həmşə olduğu kimi. Mənə elə gəlir ki, bəyənərlər. Məncə, dörd insanın biri ola bilməz ki, bəyənməsin. Məncə, bəyənməyən olacaq. Bəli, zövqlər fərqlidir. Fərqlidir. Amma birgə zəhmətin bəhrəsi daha güclü olur. Çox yerdə yemişəm. Amma həqiqətən çox gözəldir. Əla. Bəyəndik. Süper. Mənim söz sizdə. Süper. Siz
Ben de diyebilirim ki bunlar susuz daha da ne? Muş olsun size. Minnettarım, teşekkür ederim. Sağ olun. Güzel günler. Sağ olun. Bugünlük bu kadar diyey. Biz gider bugün. Sabah aynı vakti, aynı saatte yine burada. Tamaşaçılar salamlayıp növbəti təmi hazırlayaq. İnşallah. O zaman son söz sizde. Görüşmek ümidiyle inşallah yine de sabah Qoca Çinar restoranında biri birinden ləzzətlər hazırlanacak inşallah. Bəli, biz gedirik, siz ise bize bakın, hələlik. Hələlik.